Tərtər mərkəzi stadionunda təmir bərpa işlərinə başlanılıb. Stadionun ərazisində torpaq işləri görülür. Futbol meydançası hazırlanır. Stadion 2 mərtəbəli inzibati bina, əsas meydança və 2 ehtiyat meydançadan ibarət olacaq. İnzibati binada soyunub geyinmə və iş otaqları, su kanalizasiya, istilik və işıqlandırma sistemlərinin qurulması nəzərdə tutulub. Yeni stadionun tamaşaçı tutumunun 2000-2500 olacağı gözlənir. Burada tribuna və digər tikililərin inşasına başlanılacaq. İnşanın 2024-cü ildə yekunlaşdırılması nəzərdə tutulub. İndi gördüyünüz kimi texnikalarımız hal-hazırda torpaq işləri görür. Yəni istinad divarların qazıntısıdır, tribunanın özünün qazıntısıdır. Yəni bu işləri başlamış. Ümumiyyətlə bütün stadion ərazisində abadlıq işləri görüləcək, işıqlandırma işləri görüləcək. Yəni orada tribunanın altında sanitar qovşaqlar olacaq. Geyinim soyunma otaqları olacaq, hakimlər otaqları olacaq. Orada qazanxana tikilişimiz yəni nəzərdə tutulub.